Bir daha izləyicilərimizə, daha doğrusu dinləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, biz bugün süd vəzi xərçənginin diaqnostikasından danışırıq. Həmişə deyirlər ki, diaqnostika müalicədə 70% yeri əhatə eləyir. Bu rəqəm bizi onu düşünməyə sövq eləyir ki, müayinələrə xüsusi olaraq diqqət ayırmalıyıq. Bugün həm söhbətim Baku City Hospitalın görüntüləmə mərkəzi qadın və süd vəzi xəstəlikləri şöbəsinin müdiri həkim radioloq Sevinç Musayevadır. Doktorla əlaqə saxlamaq istəyən dinləyicilərimiz 050 547 77 75 055 603 77 75 nömrələri ilə əlaqə saxlaya bilər və Baku City Hospitalın 0303 nömrəsini xüsusi olaraq qeyd eləmək istəyirəm və ən əsası Baku City Hospital yeni ünvanda fəaliyyət göstərir əziz xanımlarımız. Son dövrlər xanımlarımız səhv ünvana üst tuturmuş. Hal-hazırda Baku City Hospital Həsən Əliyev 477A ünvanında yerləşir. Bunu da xüsusi olaraq diqqətinizə çatdırım. Çəhrayı ayda Sevinç xanımla söhbətimizi davam etdiririk.